Türkiyənin İstanbul şəhərində keçirilən İslam Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının 51-ci sessiyası sona çatıb. Sessiyanın yekununda bir sıra qərarlar, eləcə də ilk dəfə olaraq Qərbi Azərbaycan icması ilə bağlı qətnamə qəbul olunub. Verilən məlumata görə sessiyanın yekunlarına dair İstanbul bəyannaməsi, habelə ölkəmizin təşəbbüsü ilə irəli sürülmüş 5 qətnamə qəbul edilib. Sessiya həmçinin Qərbi Azərbaycan icması ilə bağlı qətnamənin qəbul edilməsi ilə əlamətdar olub. Belə ki, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində ilk dəfə olaraq qəbul olunan hazırki Ermənistan ərazilərindən zorla və sistematik şəkildə didərgin salınmış Azərbaycanlıların qayıdış hüququ adlı qətnamədə təşkilata üzv ölkələrinin Qərbi Azərbaycan icmasının öz yurtlarına ləyaqətli qayıdış hüququna dəstəyi ifadə olunub. Habelə Ermənistan tərəfindən sözü gedən icmanın hüquqlarının inkar olunması qınanılıb. Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatlarının İranın nüvə obyektlərinə hücumları ilə bağlı bəyanat yayıb. Bəyanatda Amerika Birləşmiş Ştatlarının İran İslam Respublikasındakı nüvə obyektlərini hədəfə alan hərbi əməliyyatlarından sonra vəziyyətin daha da gərginləşməsindən dərin narahatlıq ifadə olunub. Bütün tərəfləri təmkinli olmağa, vəziyyəti daha da gərginləşdirməkdən çəkinməyə, mövcud problemlərin həlli üçün dialoq və diplomatiyaya üstünlük verməyə çağırırıq, deyə bəyanatda qeyd olunur. Türkiyə olaraq bölgədə İsrailin hücumları ilə başlayan qarşıdurmanın yayılma riskinə və təhlükəsizlik mühitinin pozulmasına hər fürsətdə diqqət çəkmişik. ABŞ tərəfindən İranın nüvə obyektlərinə edilən hücum həmin riski ən yüksək səviyyəyə qaldırdı. Bu fikirlər Türkiyənin Xarici İşlər Nazirliyinin ABŞ-nin İranın Fordo, Natans və İsfahandakı nüvə obyektlərinə endirdiyi zərbələri ilə bağlı bəyanatında yer alıb. Həmçinin bildirilib ki, Türkiyə ABŞ-nin İranın nüvə obyektlərinə qarşı həyata keçirdiyi hücumun mümkün nəticələrindən dərin narahatlıq duyur. Baş verən hadisələr regional münaqişənin qlobal miqyasda genişlənməsinə səbəb ola bilər. Biz bu fəlakət ssenarisinin gerçəkləşməsini istəmirik, deyə bəyanatda qeyd olunur. Qazaxıstan Xarici İşlər Nazirliyi Qəzza zolağı sakinlərinin Qazaxıstan, Özbəkistan və Tacikistana köçürülməklə təxliyəsi ilə bağlı sosial şəbəkələrdə yayılan məlumatları təkzib edib. Qeyd edək ki, sosial şəbəkələrdə yalan məlumatda mərhələli təxliyənin 2026-cı ilə başlayacağı iddia edilib. Bu məlumat həqiqətə uyğun deyil, insanlardan yalnız rəsmi məlumatlara etibar etməyə xahiş edirik, deyə Qazaxıstan Xarici İşlər Nazirliyi bildirib. Amerika Birləşmiş Ştatları İranla bağlı şərtini açıqlayıb. Dövlət katibi Marco Rubio SBS telekanalına müsahibəsində bildirib ki, ABŞ İranla razılaşma əldə etməyə hazırdır. Marco Rubio bunun üçün İranın nüvə ambisiyalarından imtinasını tələb etdiklərini vurğulayıb. Bundan sonra nə olacağı İranın qəbul edəcəyi qərarlardan asılıdır. Əgər onlar diplomatiya yolunu seçsələr, biz hazırıq. Biz həm İran xalqı, həm də bütün dünya üçün faydalı olacaq razılaşma imzalamağa hazırıq. Əgər başqa yolu seçsələr, bunun nəticəsi ağır olacaq. Hər bir lider mənəvi məsuliyyət daşıyır. Müharibə fəlakətinə son qoymaq lazımdır. Bunu Roma papası 14-cü Leo müqəddəs Pyotr meydanında müraciətində bildirib. O qeyd edib ki, yaxın şərqdən, xüsusilə İrandan narahat edici xəbərlər gəlir. Bu dramatik ssenariyə İsrail və Fələstin də daxildir. 14-cü Leo bildirib ki, müharibələrdən ən çox əziyyət çəkən mülki əhalidir. Xüsusən Qəzza və digər ərazilərdə humanitar yardıma ciddi ehtiyac var. Müharibə problemləri həll etmir. Əksinə, xalqların tarixində sağalmaz yaralar açır. Diplomatiya silahdan üstün tutulmalıdır. Gələcək yalnız sülh vasitəsilə qurula bilər, deyə Roma papası bildirib. Quba rayonu Nüqədi qazmalar yolunun 8-ci kilometrliyində Opel və Hyundai markalı minik avtomobillərinin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı 2 nəfər həyatını itirib. Fövqəladə Hallar Nazirliyinin Quba rayon yanğından mühafizə hissəsinin yanğın söndürən xilasediciləri əraziyə cəlb olunub. Xilasedicilər Opel markalı minik avtomobilin sürücüsü Baxşov Ramin Sədroğlunu deformasiyaya uğramış avtomobildən
xüsusi vasitələrin köməyi ilə xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər. Hadisə nəticəsində 2 nəfər vəfat edib, hadisə ilə əlaqədar araşdırma aparılır. Şirvanda yük qatarlarının hərəkətinə qoyulan məhdudiyyət aradan qaldırılıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, yük avtomobillərinin dəmir yolu ötürücüsünə zərər yetirməsindən sonra operativ tədbirlər görülüb, əlavə yol çəkilib. Yük qatarlarının hərəkəti bugündən etibarən bərpa olunub. Qeyd edək ki, iyunun 20-sində axşam saatlarında Şirvanda yük avtomobilinin sürücüsü dəmir yolu infrastrukturuna ciddi zərər vurub. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən paytaxtda mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Gündüz 25-29 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında isə hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var.